Həftənin yarısına çatdıq, demək yenə də üzləşdiyimiz bu suallara sosial şəbəkə fəalı influencer demə Qoqun tikanlı atmacalarının müşayiəti ilə cavablar aramaq vaxtıdır. Kitab doğrusu sosial şəbəkənin bir qanun pozuntusuna münasibəti əslində nələrdən xəbər verirdi? Tanrının əli yaxud birbaşa dəxil olmasa da Macron sifətinə dəyən şilləni nə üçün haqq edirdi? Sosial anomaliya, ağır uğursuzluqlarına baxmayaraq Paşinyanın reytinginin hələ də yüksək qalması məntiqsizliyini nə ilə izah etmək olar? Bir gün bir şəhərdə iki növcavan bir kitab mağazasına oldular rəvan və iki gün ərzində sosial şəbəkənin Azərbaycan seqmentində ən çox müzakirə olunan mövzulardan birinə çevrildilər. Bura bax, bilmirəm o gənclərdən nə danışacaqsan, amma işverənlik olmasın ha. Onları bizim sevgimiz və reaksiyalarımız qorudu. Yoxsa indi ikisi də içəridə idilər. Mənim həmin gənclərlə əsla işim yoxdur. Maraq doğuran məsələ sosial şəbəkənin reaksiyasını təhlil etmək və həmin reaksiyanın əsasında qərarlar qəbul edilərsə, cəmiyyət olaraq gedib haralara çıxa biləcəyimizi göstərməkdir. Facebook kütləsi hadisəyə haradansa quraşdırdığı belə bir fake aforizmin prizmasından yanaşdı ki, iki şeyi oğurlamaq cinayət deyil, kitabı və çörəyi. Razıyam ki, kitabı mücərrədləşdirəndə müqəddəs bir substansiya alınır, amma mağazada satılan konkret kitab konkret əmtədir və iqtisadi mübadilə nöqteyi nəzərindən onun, məsələn, konkret kalbasadan heç bir fərqi yoxdur. Son iki günün digər populyar fake aforizmi isə budur. Oğru kitab oxumaz, kitab oxuyan oğru olmaz. Maraqlıdır, görəsən, kitab biznesi ilə məşğul olanlar da belə düşünürlərmi? Və yaxud tutaq ki, bu cür status yazanlar özləri kitab mağazası işlətsələr və hər gün onların mağazasından bir neçə kitab çırpışdırılsa, əllərini yerlədib əşi, kitab oğurlamaq oğruluq sayılmır deyə reaksiya verərlərmi? Təbii ki, yox, amma sosial şəbəkə mühiti insana bunu yazdırır. Ona görə də bu hadisə sosial şəbəkə kütləsinin təfəkkür modelini anlamaq baxımından çox ibrətamiz idi. Kütlə həmişə stereotiplərlə düşünür və heç vaxt məsələnin mahiyyətini tam dərk etmək iqtidarında olmur. Bayaqdan sakit dayanmışam, sən də qızışma da. Hansı tipləri dedin? Stereotiplərlə, yəni çox sadələşdirilmiş, bir ölçülü, bəsit obrazlarla. Məsələn, kitab oğrusu deyəndə hamının ağlına oxumaq eşqi ilə alışıb yanan, amma kitab almaq üçün pul tapmayan yetim uşaq obrazı gəlir. Bu stereotipdir. Halbuki həmin hadisəyə görə saxlanılan Elməddin Süleymanovun Azvision Az saytına açıqlamasında dediklərinə diqqət yetirək. Mən ömrümün sonuna kimi bu kitabları oxumayacağım. Sən demə, bu əsərlər mənim evimdəki kitabxanamda var imiş. Kitablarım o qədər çoxdur ki, onların sayını belə itirmişəm. Həmin gün məqsədimiz sadəcə bu kitabları oxumaq idi. Hardan bilərdim ki, onlar məndə də var. Heç də Maksim Qorkinin oxumaq üçün alışıb yanan, amma kitab almağa pul tapmayan qəhrəmanlarına bənzəmir, deyilmi? Amma kütlə özünün stereotipik təfəkkürü ilə bu hadisəni Jan Valjanın çörək oğurlamaq üstündə katırqaya düşməsi ilə eyniləşdirmişdi. Məhz buna görə kütlə təfəkkürünə, onun zövqlərinə və qərarlarına həmişə ən azı skeptik yanaşmaq lazımdır. Amma burada məni daha çox düşündürən başqa bir nüans da var ki, o məsələdə kütlə təəssüf ki, haqlıdır. Söhbət kitab oxuyan insana qırmızı kitaba düşmüş, nəsli kəsilməkdə olan canlı növü kimi yanaşılmasından gedir. Həmin iki gənc məhz buna görə kütlə mərhəmətinin Arximed qanunu ilə qanunun üzərinə qaldırıldılar. Məntiq buydu ki, əgər cəmiyyətdə hələ də kitab oxuyanlar qalıbsa, onlara dəyməyək, onsuz da kökləri kəsilir. Bax, bu da üzərində düşünülməsi vacib olan digər məqamdır. Sosial şəbəkə istifadəçilərinin belə düşünməsi anlaşılandı. Çünki beynəlxalq statistikaya görə dünyada hər insan gündə sosial şəbəkədə 2 saat 24 dəqiqə vaxt keçirdir. Bizdə bu rəqəm çoxdur ki, az deyil. Yaxşı, bəs hər gün kitab oxumağa sərf edilən vaxt nə qədərdir? Amerikada gündəlik 18 dəqiqə. Dünyanın heç bir ölkəsində bu rəqəm ortalama 51 dəqiqəni aşmır. Deməli, kitab oxuyanlar həqiqətən də nəsli kəsilən canlıya dönürlər və onların çoxalması üçün nəsə etmək lazımdır. Səmimi danışaq. Döşə gəlsin. Kitabdan öyrənə biləcəyimiz nə varsa, hamısını internetdən də öyrənmək olur da.
YouTube'da elə ağıllı videolar var ki, onların birinə baxmaq 100 dənə kitab oxumağa bərabərdir. Ona görə də indiki dövrdə çox oxuyan çox bilməz, çox baxan çox bilər. Bill Gates, Elon Musk, Warren Buffett bunlar özlərinin dediklərinə görə gündə ən azı bir neçə saat kitab oxuyurlar. Əlbəttə, bu əsla o demək deyil ki, siz kitab oxusaz, zəngin olacaqsınız. Yox, təəssüf ki, belə bir korrelasiya yoxdur. Amma YouTube-dan yaxud Facebook-dan alınan bilgi ilə kitabdan alınanın arasında ciddi bir fərq var. YouTube, Facebook, lap belə TikTok-dan götürdüyümüz ən faydalı paylaşımlar da sizi uzağı bilikli eləyə bilər, kitab isə savadlı eləyir. Savadın kitabdan başqa mənbəyi hələ də kəşf olunmayıb. Oradakılar sizə öz fikirlərini, dünya görüşlərini, başqa sözlə hazır çeynənmiş zehni qidalarını təklif edirlər. Kitab isə öz düşüncənizi formalaşdırır. Sosial şəbəkə sizdən kütlənin bir zərrəsi, kitab isə fərd və şəxsiyyət yaradır. Bu haqda bu qədər bəsdir, çünki başqa ciddi mövzuları da bizi gözləyir. Neçə aydır davam edən mina xəritələri mövzusunda bu həftə maraqlı bir inkişaf oldu. Ermənistan Silahlı Qüvvələrinin polkovniki, Tigran Mets xüsusi hərbi təlim mərkəzinin direktoru Koryun Qumaşyan televiziyada çıxışı zamanı Azərbaycana müraciətlə dedi ki, əgər bütün erməni əsirlərini qaytarsaq, onda bizə minalanmış ərazilərin xəritəsini verməyə hazırdır. Mən öz adamlarımla Laçın və Kəlbəcərə 17 maşın mina daşımışıq. Biz o əraziləri çox ağıllı şəkildə minalamışıq. Hətta İngiltərə və Rusiyadan mütəxəssislər gətirsələr də heç nə eləyə bilməyəcəklər. Orada elə yerlər var ki, zəncirvari şəkildə minalanıb. Maraqlıdır. Görəsən buna nə cavab veriləcək? Ümumiyyətlə veriləcəkmi? Kinolarda belə təkliflərə adətən biz terrorçularla dialoqa getmirik cavabını verirlər. Bu müraciət konkret terrorçu təklifidir və bir qədər sadələşdirəndə belə səslənir. Biz sizin sadə insanları öldürməkdə davam eləyəcəyik, əgər onların ölməsini istəmirsinizsə, tutduğunuz təxribatçıları buraxın. Beləcə, Ermənistan tərəfi təsdiqləmiş oldu ki, minalanmış ərazilərin xəritələri onlarda həqiqətən də var. Bunu Azərbaycan prezidenti də deyirdi. Ermənistan tərəfi bizə mina xəritələrini vermir, bundan imtina edir. Halbuki biz dəqiq bilirik ki, onlarda belə xəritələr var. Sadəcə olaraq bu xəritələri verməmək Ermənistanın növbəti hərbi cinayətidir. Erməni tərəfin etirafından sonra fərqli bir reallıq yaranır. Ermənistan rəsmən təsdiqlədi ki, onun hədəfində dinc azərbaycanlılardır. Azərbaycan isə əksinə bu həftə növbəti dəfə niyyətinin və məqsədinin nə olduğunu açıq göstərdi. Laçın rayonu arasında sərhəddə daha bir erməninin tutulması kifayət qədər ciddi vəziyyət yaradırdı. Çünki bu qədər təxribatın heç nəyə baxmayaraq ardıcıl həyata keçirilməsi sərt cavab tələb eləyəcəkdi. Amma ermənilər həmin şəxsin Artur Kartanyanın sadəcə yolu azıb bu tərəfə keçdiyini iddia etdilər. Mən inanmadım. Bunlar orada gəzməyə çıxıblar ki, assınlar. Məncə, nəsə başqa məsələdir. Azərbaycan tərəfi məsələni araşdırdı və məşhur filmdə deyildiyi kimi Əbləhin doğrudan da rəssam olduğunu görüb buraxdılar. Bununla da rəsmi Bakı göstərdi ki, bizim yolunu fiziki mənada azanlarla işimiz yoxdur. Bizim işimiz yolunu hüquqi, siyasi və mənəvi mənalarda azıb ölkəmizə qarşı cinayət törədənlərdir ki, onlara qarşı da hüquqi dillə danışacaq. Keçən həftə 1-ci Qarabağ müharibəsində xalqımıza qarşı cinayətlər törətmiş iki hərbi cinayətkar məhkəmə önünə çıxarılmışdılar. Bu həftə Livan Respublikasının vətəndaşı Eulcekcian Viken Abraham müttəhimlər kürsüsündə əyləşdirildi. 1979-cu il təvəllüdlü Livan Respublikasının vətəndaşı Beyrut şəhər sakini Eulcekcian Viken Abraham 29 sentyabr 2020-ci il tarixdə 2500 ABŞ dolları məbləğində ilkin ödənişi müqabilində muzlu kimi Azərbaycanın işğal altındakı ərazilərində hərbi əməliyyatlarda iştirak etmək təklifini qəbul edib. Bu məqsədlə digər şəxslərlə mütəşəkkil dəstə halında Ermənistan tərəfdən Azərbaycan Respublikasının dövlət sərhədini nəzarət buraxılış məntəqələrindən kənarda keçərək digər muzluların da olduğu ərazilərə gəlib. Onlar Azərbaycan vətəndaşları və ordusuna qarşı terrorçuluq fəaliyyətində iştirak ediblər. Məhkəmədə prokuror törətdiyi cinayət əməllərinə görə Viken Eulcekciyana 20 il müddətində azadlıqdan məhrum etmə cəzasının verilməsini istəyib.
Bu addımlarla rəsmi Bakı həm ermənilərə, həm də bütün dünyaya onu göstərir ki, bizim dinc ermənilərlə heç bir işimiz yoxdur. Dinc olmayanlarla isə ancaq və ancaq hüququn dili ilə danışırıq. Bütün erməni xalqını ittiham eləmirik, milli nifrət aşılamırıq. Məhkəməyə təqdim edilə biləcək faktlar varsa ortaya qoyuruq. Buyurun, varınızdırsa siz də qoyun, yoxunuzdursa nifrət təbliği mərhələsini aşmaq vaxtıdır. Amma ermənilər təəssüf ki, tam əksinə hələ də adekvat reaksiya sərgiləmirlər. Bir həftədir ki, erməni mediası Rusiya ictimaiyyətini azərbaycanlılara qarşı kökləmək üçün dəridən qabıqdan çıxır. Güya azərbaycanlıların cinayətkar, sosiopat, aqressiv olması, ruslara təhlükə törətməsi haqda xəbərlər paylaşırlar. Diqqət mərkəzində olan əsas məkan da Novosibirskdir. Halbuki bu əsnada Avropanın düz ortasında anti-erməni etirazları kükrəməkdədir. Fransanın Senetyen şəhərində 28, 32 və 63 yaşlı 3 erməni Yusif adlı 26 yaşlı Qambiyalı gəncə 4 bıçaq zərbəsi vuraraq onu xüsusi amansızlıqla qətlə yetiriblər. Hadisə yerli sakinlərin gözü qarşısında baş verib. Hadisə şahidlərinin lentə aldığı kadrlarda ermənilərin qəddarlığı aydın şəkildə görünür. Qambiyalı gənc bıçaq zərbələrindən sonra müvazinətini itirərək yerə yıxılıb. Daha sonra erməni qatillərdən biri hücum edərək onu təpi ilə vurub. İnsanı dəhşətə gətirən hadisə rasizm zəminində baş verib. Fransada yaşayan Afrikalılar ermənilərin türətdikləri bu qətlə etiraz olaraq nümayiş keçiriblər. Etirazçılar erməni cinayətlərinin qurbanı olmuş Yusif üçün ədalət tələb ediblər. Nümayişə Saint-Étienne şəhərinin merinin də qatıldığı deyilir. Bunun Fransada baş verməsi xüsusilə ibrətamizdir. Biz nə qədər çalışsaq da erməni xislətini fransızlara bu qədər açıq başa sala bilməyəcəkdik. Düzdür, birbaşa əlaqəsi olmasa da, belə bir rasist xalqa verdiyi dəstəyə görə Macron bu həftə sifətinə dəyən şilləni haqq eləyirdi. Söhbət təkcə ermənilərin Fransada törətdiklərindən getmir. Seçki yaxınlaşdıqca oxşar proseslər, zorakılıq ilə Ermənistanın daxilində də güclənməkdədir. Ölkədə hakimiyyəti tənqid edənlərə qarşı getdikcə daha sərt münasibət göstərilir. Məsələn, Eçmiyəcində Paşinyanı tənqid edən qadının saxlanılması kimi. Bunların təsadüf olmadığını isə Paşinyanın bu həftəki çıxışında verdiyi bir anonsdan sezmək mümkün idi. Biz sizdən icazə alıb məxməri inqilabı Polad inqilabla əvəzləməliyik. Həmin Polad mandat bizə ölkəmizin əyilmiş belini düzəltmək üçün lazımdır. Bu sözlər çox müxtəlif formalarda yozula bilər. Ən sadə izahla belə çıxır ki, Paşinyan seçiləcəyi halda diktatura quracağını açıq şəkildə bəyan edir. Hərçənd Paşinyan seçilməsə də vəziyyətin ayrı cür olacağına əsaslı bir ümid yoxdur. Bu məsələdə Ermənistanın birinci prezidenti Levon Ter Petrosyanla razılaşmamaq olmur. Bu növbəti seçki deyil, partlayış riski olan vəziyyətdir. Mənə görə bu, Ermənistan tarixinin ən biabırçı və ən təhlükəli seçkisi olacaq. Nəyin hesabına olursa olsun, hakimiyyəti ələ keçirməyə çalışan iki qütb var. Hər ikisi böyük maliyyə imkanlarına, inzibati və kriminal resurslara malikdirlər. Onlar istədiklərinə nail olmaq üçün hər bir addım atacaqlar. Seçkilər yaxınlaşdıqca Rusiyanın Ermənistan daxilindəki planları da daha açıq görünməyə başlayır. Bu həftə Vladimir Putinin Robert Kaçaryanla telefon danışığı haqqında məlumat yayıldı. Əvvəlcə Moskvadakı anonim mənbəyə istinadla verilən, sonra Kaçaryanın ofisinin rəhbəri Viktor Sagamonyanın təsdiqlədiyi xəbərə görə, onlar uzun müddət davam edən söhbətləri zamanı bölgədəki vəziyyəti və Ermənistan-Rusiya münasibətlərini müzakirə ediblər. Maraqlıdır, Putin bölgədəki vəziyyəti və Ermənistan-Rusiya münasibətlərini Kaçaryanla niyə müzakirə eləməlidir? Digər tərəfdən, bəyəm onun mövqeyi Kremlə zaten aydın deyil ki. Amma burada əsas sual başqadır. Putin Kaçaryan danışığı may ayında baş tutub, amma xəbəri indi seçkiyə bir həftə qalmış yayılır. Məqsəd əlbəttə ki, seçki prosesinə təsir etməkdir. Bununla Moskva göstərir ki, onun favoriti kimdir. Mayda baş tutmuş gizli telefon söhbəti haqda xəbərin indi yayılması Paşinyanın Fransa səfərinə və ATƏT-in Minsk qrupunun qəribdən olan həmsədirlərini sərhəd bölgəsində yerləşdirmək təklifinə
Kremlin bir növ kiçik cavabıdır. Onda belə çıxır ki, Koçaryanın mürdəşir yumuş sifətini hələ çox görəcəyik də, hə? Məsələ ondadır ki, Ermənistanda qarşıdakı 10 gündə hadisələrin necə inkişaf eləyəcəyini proqnozlaşdırmaq çox çətindir. Hətta praktik olaraq mümkün deyil. Rusiyanın dolayı təsir cəhdləri ilə paralel olaraq ABŞ-ın dövlət katibi Filip Rikerin bölgəyə səfəri həyata keçirilir. Belə mürəkkəb vəziyyətdə Ermənistanın Xarici İşlər Nazirinin bütün müavinləri istifa veriblər. Baş nazirin səlahiyyətlərini icra eləyən Paşinyanın özü məzuniyyətə çıxıb. Faktik olaraq ölkə diplomatiyası başsız qalıb. Seçki ərəfəsində son vəziyyət isə belədir. Paşinyanın mənim addımım bloku 37,7% ilə birincidir. Kaçaryanın Ermənistan bloku 12,6% ilə ikinci. Artur Vanisyanın Şərəfim Var bloku 7,6% ilə üçüncü. Qagik Çarukyanın çiçəklənən Ermənistan bloku isə 3,8% ilə dördüncü. Yəni, hətta ikinci, üçüncü, dördüncü yerlər səslərini birləşdirsələr belə Paşinyana çata bilməyəcəklər. İndiki halda isə Kaçaryan parlamentdə uzağı 20 mandat almaqla ana müxalifət ola bilər. Amma Rusiyaya lazım olan bu durumu və belə olarsa hadisələr hansı istiqamətdə gedə bilər? Nələrin ola biləcəyini başa düşmək üçün əvvəlcə belə bir vacib suala cavab vermək lazımdır. Niyə Paşinyanın dəhşətli uğursuzluqlarına baxmayaraq, elektoratın az qala 40%-i hələ də onu dəstəkləməkdə davam edir? Bu rəqəmin əsassız olmadığı Paşinyanın bu həftə keçirdiyi ilk seçki mitinglərindən də göründü. Onlar həqiqətən izdihamlı idilər. Bu adam müharibəni uduzub, sərhədlərin qorunmasını təmin eləyə bilmir. Azərbaycanla bütün mübahisələrdə faktiki geriləmə kimi yozula biləcək addımlar atır. Məsələn, Qaragöl məsələsində onun dediyi, biz durub gölün 30%-nə görə Azərbaycanla döyüşəsi deyilik sözləri istənilən normal ölkədə istənilən siyasətçinin kariyerasının üstündən xətt çəkərdi. Hazırda Ermənistan cəmiyyəti üçün ən ağrılı mövzularda olan əsir dedikləri şəxslərin qaytarılması məsələsini çözə bilmir, aciz qalıb. Yeri gəlmişkən, seçki qabağa mübarizədə də həmin mövzu əsas kozırlardan biridir. Qoy öz uşağını aparsın, əvəzində 20-25 nəfər hərbi əsrlə dəyişib gətirsin. Görək ondan sonra hərbi əsrlərin haqqında necə danışacaq. Aydın məsələdir ki, o bunu etməyəcək. Görürsə ki, danışıqlar yolu ilə bacarmır, nəsə başqa bir şey fikirləşsin. Mən razıyam, rəsmən bəyan edirəm ki, öz oğlumu bütün hərbi əsrlərə dəyişməyə hazıram. Əlbəttə, bu ucuz populizmdir və hər kəs bilir ki, Paşinyan oğlunu dəyişəsi filan deyil. Bu, həmin oğuldur ki, onun şəkil çəkdirmək üçün getdiyi cəbhə xəttindən sağ salamat geri gətirmək üçün xeyli insanın qurban verildiyi iddia olunmuşdu. Paşinyanın oğlunu Cəbrayıldan çıxarmaq üçün İcan alayından 1200 nəfər öldü. Bu, xəyanətdir. Həmin insanlar döyüşlərə zirehli maşınlar olmadan, hava hücumundan müdafiə sistemləri qurulmadan göndərildilər, qırğının qabağına verildilər. Bu lap Sıravi Rayanın xilası filmini oxşadı ki, Zinvor Aşotun xilası. Amma bütün bunlara baxmayaraq, Paşinyanın reytingi hələ də heç bir sağlam məntiqlə izah edilə bilinməyəcək şəkildə yüksək olaraq qalır. Səbəb nədir? Bunu anlamaq üçün erməni cəmiyyətində ciddi sosial araşdırma aparılmasına ehtiyac var. Amma ilkin olaraq iki izaha baxa bilərik. Bir, sosial vəziyyətin ağırlığı erməni cəmiyyətini elə sındırıb ki, onları Qarabağı yox, hətta sərhədlərinin təhlükəsizliyi də yox, ancaq və ancaq rifahlarının bir qədər qalxması maraqlandırır. Bunu isə Paşinyandan gözləyirlər, çünki Kaçaryanı yaxşı görüblər. Və iki, Paşinyanın reytinginin heç nəyə baxmayaraq yüksək qalmaqda davam etməsi sosial anomaliyasının geosiyasi səbəbi var. Bu, erməni cəmiyyətinin Rusiyadan uzaqlaşmaq və qərblə yaxınlaşmaq istəyidir. Əldə ciddi sosial araşdırmanın nəticələri olmadan hansı versiyanın həqiqətə daha yaxınlığını müəyyənləşdirmək çətindir. Amma hər iki halda bu o deməkdir ki, Rusiya məşhur erməni xəyanətinin nə olduğunu görməyə çox yaxındır, bəlkə də artıq görməyə başlayıb. Hadisələrin inkişafı son dərəcə maraqlı şəkil almaqdadır. Onları izləmək, araşdırmaq, təhlil etmək və hər zaman istər dövlət, istər xalq, istərsə də fərd olaraq möhkəm olmaq lazımdır. Möhkəm olun.